Bax, hər gündə bu cürlər. Gətirirlər, açırıq, səliqəli yığırıq. Üstündən də biraz keçirik, ziyazlar gəlir. Allahın izni ilə onları başlayırıq sevindirmə. Bunun tarixçəsi belə bir qısa danışımda sizə. Belə bir dükan Biləcərdə var. Orada da bir dostumuz var, Emin. Dostumuz uzun müddət deyil bu işlə, bu xeyri işlə məşğuldur. Və o ideyanı onlardan götürmüşük, belə deyək də, o ilhamı onlardan almışıq. Və bizim elə ilk mərhələdə fikrimiz var idi ki, onları dəstəkləyək, buradan təşkil eləyək, ora geyim getsin, ayaqqabı getsin. Sonra fikirləşdik ki, elə birini də burada təşkil eləyək, yaradaq. Belə məqsədimiz də budur ki, bu başqa bölgələrə də şaxələnsin. Dekabr ayının 16-sından da fəaliyyət göstərir, bura açıqdır. Dekabr ayının 16-sından bugünə qədər 700 nəfər burada geyim, ayaqqabı ilə təmin olunub. Valla, necə deyim, bu, yəni, belə baxsaq, belə o qədər də görkəm baxımından baxsaq, belə balaca görünsə də, xırda görünsə də, ancaq o keyfiyyət baxımından işin, yəni siz xüsusən bu qışda görsəydiniz ki, misal üçün burada o dükkan açılanda altının yarısı, ehtiyaclı insanlar necə soyuq, titriyə-titriyə dayanıblar burada, uşaq, qadın, kişi və onlar bu dükkana daxil olur, burada necə o isti geyimlərdən təmin olunur, sevinə-sevinə gedirlər. Onları o detalları müşahidə elədiksən, görürsən ki, doğrudan da bu iş çox gözəl bir işdir. Yəni, bizim məqsədimiz təkrarçılıq olmasın. Məqsədimiz budur ki, istəyirik ki, bu iş doğrudan da başqa bölgələrdə fəaliyyət göstərsin. Bunu dinləyən, görən adamlar doğrudan da oturub bir ciddi fikirləşsinlər ki, hansı regionda, hansı yerdə bu şeyi, bu demək, dükkanı demək, aksiya deyək, adı nə qoyaq, indi daha məqsədə uyğun adı nədir, onu da fikirləşmək olar və fəaliyyətə başlasınlar. Və hər bir qəsəbədə belə olarsa, doğrudan da ehtiyaclı insanların əlindən çox ciddi tutur bu. Söz nəsil mənasında çox ciddi təminat var burada. Gəlir, sevinir, uşağı məktəbə getməyə ayaqqabısı yoxdur, paltarı yoxdur. Buradan gəlir, geyinir, keçinir, çıxır, gedir. Bir dənə dərmanım zülümlə dillətlər 5 manat neçəkə 10 dənə tutmamışam. Hələ qalmanı qalıb. Adın nə qalıb? Nalidəlik. Bunu verəcəz. Hə, birisi olsun. Bilmiyəm, xarab olmuş telefon açıda bir tənə malım gedirdim. Bir tənə telefon gedirdim. Özün üçün də bir günə, iki günə də yaymalı götür. Burada da bəzi, misal üçün, geyimlər var ki, görsən, mən onları elə tələbələr üçün saxlayıram ki, artıq o təbəqənin paltarlarını saxlayıram ki, gənc adamdır, şəhərə gedir, tələbədir, baxmadan indi gənc kollektivdədir. Onlar üçün məxsusu görsən, daha yaxşı paltarlar, elə onlar üçün yığıb saxlayırıq ki, o tələbələrə də verək. Bu cür nə, yəni, nə deyərə bilərəm, valla, indi burada bir neçə insan toplanıb bu işi təşkil eləyib və bu işi təşkil eləyəndə də elə bildik ki, bir o qədər də pasiv gedər, yəni bir o qədər də belə sakit gedər. Ancaq hər gün elə 10 nəfər, 12 nəfər adam gəlir burada təmin olunur. Görürsən ki, nə qədər buna ehtiyac var bu cəmiyyətdə, heç bu qədər bilməzdik biz açanda bunu. Yəni, 52 ailə burada ərzaqla təmin olunub. Elə ki, biz başladıq bu işi görməyə, görəndən sonra müraciətlər olundu ki, daha nə yaxşılıqlar eləyə bilərik insanlar üçün.
daha nə rahatlıq yarada bilərik. Elə müraciətlər olanda biz də bura gəldikcə insanları bir-bir artıq biraz tanımağa başlayırıq. Görürük ki, nəinki paltar, geyim, ayaqqabı, hətta ərzaqla da bunlar yəni ehtiyac var. Ona görə elə kim müraciət eləyir, deyirik ki, qardaş, get misal üçün filan yerdən ərzaq al, gücün nəyə çatır, neçə ailə üçün. O da gedir 2 ailə, 3 ailə, kimin gücü nəyə çatır, gedir ərzaq alır 2 ailə üçün, 3 ailə üçün, gətirir, qoyur. Bizim də burada siyahımız var, ehtiyaclı insanların. Biz də onları elə aparıb ya qapılarına veririk, ya zəng eləyirik, özləri gəlir, götürür. Bu formada hələ ki gücümüz 52 ailəni ərzaqla təmin eləməyə çatıb. Bundan sonra da istəyirik ki, daha da yaxşı olsun, daha da çox işlər görə bilək. Babxı, belə. Və elə vaxt olub ki, misal üçün, iki ehtiyaclı gəlib bura paşpaltar götürməyə. Görürsən, birinin əynində var, o birisinin əynində yoxdur, ya burada da tapılmır o paltar. O biri nə deyir ki, mənim evimdə var, mən istifadə eləməyəm, gəl mənlə gedək evdən, həmin o paltarı verim sənə. Belə bir mehribancılıq da yaranıb insanlar arasında. Bu cürlə, yəni, valla necə deyim, oturub belə müşahidə elədiksən, görürsən ki, çox gözəl məsələlər meydana gəlib burada. İnsanlar arasında körpü yaranıb və yaxud elə buranın o təşkil eləyənlər arasında bir vəhdət yaranıb. Uşağıma ayaqqabı götürmüşəm, məsəl üçün, evə nəsə lazım olub, bunları götürmüşəm. Məsəl üçün, evə bazarlıq olub, sumka mənə köməkliyib, yardım gəlin mənə. Belə kasıblara məsəl köməkliyib. Mən inki mələmişəm, uşağıma məktəb paltarını da verib, özümə paltar da verib. Məsəl üçün, yardım ilənim mənə, köməkli olunub. Razısınız mə? Razıyım, çox razıyım. Narahatçılığım yoxdur. Məsələn, yenə də gələn məsəl üçün mənə yenə də köməkliyib. Nə demişəm, məsələn, o başda olduğuna görə bu, Allah bu canı sağlasın ki, bunu kim yaratıbsa kasıblara köməkliyirlər bunu. Çox razıyam mən bundan. Xidmət elədiksən adamlara, görürsən, buradan elə bağlayıb evə gedəndə də bir özündə bir rahatçılıq hiss edirsən. Bunun özü bir və bura elə xidmət eləyənlər də gətirir, verir, görürsən ki, o da rahatlanıb gedir. Aparan bir cür rahatlanır, gətirən bir cür rahatlanır. Bax, bu cür nə?